Cəmaat mənim kumirimdir. Röyalaşma gedibdir. Bu şərəfdir. Hamı röyanın tarzında oxumağa çalışır. Buna gözümlə, qulağımla görüb eşitməsəm inana bilmərəm. Kişi müğənnisidir. Mahnı oxuyur, bu röyanın təqlid edir də, parodiya edir. Hal-hazırda show biznesdə qızlarda röyalaşma gedir. Şov biznesi gizli fanat müğənniləri kimlərdir? Cəmaat mənim kumirimdir. Bizdə röyalaşma gedibdir. Bu şərəfdir. Yandırıb yaxan, qəlbi otlayan, coşub çağlayan röyaya. Doğrudan mı yerli şov biznesdə röyalaşma gedir? Hamı röyanın tarzında oxumağa çalışır. İradə qadın alım, yetmisən buradan sözümü deyən yoxdur. Bu çətinlik mümkün deyil, sənli günləri unutmaq. Onun kimisi dünyada çoxdur. Ben de sana inandım, niye bilmedim neye ola. Dedim değişince gözüme gel. Hal-hazırda show biznesde kızlarda röyalaşma gelir. Kişi müğənnisidir. Mahnı oxuyur, bu röyanın şeylir, təqlid edir de, parodiya edir. Bilmirdin taleyin, budur oyunu. Daha sensizliğe alışmalıyım. Sen oxşadana deyirsən, ay mən oxşayırsan deyir, yo yo sen kimsən, qorxur deməyə. İradə və röyanın fikirləri üst-üstə düşür. Röya maniyadan röya özü şok etiraflar etdi. Əgər İradə də bunu qeyd edibsə, doğrudan düz deyir. Radio qlasıram, elə bilirəm özüm oxuyuram 10 il bundan qabaq. Mən çox sevinirəm. Deməli, mənim öz dəsti xəttim oldu da. İllər ötüb keçsə də bil ki, yalnız səninəm. Röya, özünü sənə bənzədənlər gəldi gedərdi. Bəs səndən, ay Röya, görəsən bir də bizim bu şov biznesdə olacaq? Yo, olmayacaq. Məndən bir də olmayacaq. Çox olacaq, var olacaq. Mənim kimi bir də olmayacaq. Məndən bir də, bir də. Kəsin özünü, görkəmini və səsini röyaya bənzətdiyi bir vaxtda röyaya deyəsən röyaya olmaqdan bezdi. Şakira sayağı saçlar və stil etdi. Of, Şakiradır. Bu sizin röyadır. Onu mən demirəm, bunu söz eləməyin. Onu onlar deyir. İki dənə belə ayağımı qoysam baldırımı. Şakiran bir baldırıdır. Bizi Şakiradan, Beyoncé'dan ayıran bir şey var. O da rəqs müəllimləri. Hamı səhnəni dağıdar. Usta yoxdur. Bundan başqa heç də bizə öyrətmirlər. Oxuyanda hələ Şakira oxumurdu. Mən təzə çıxanda Şakira məndən bir il sonra popülər olmağa başlayır. Səni görür görməz ki birisini, səni sevir sevməz ki birisini. Dinamikası və performansıyla Şakiraya belə meydan oxuyan Röya, Kolumbiyalı ulduzu ağ yuyub qara sərdi. Bizim arxamızda onlarda olan back vokal olsaydı, biz də oppanıb düşərdik, oxuyardıq. Bu da şov biznesi Röya Maniyaya yoluxduran Röya. Gözdə qulaqda olun. Tezliklə bizim bu dəlisov ulduzu Türk telekanallarında başımın tacı klipi ilə görsəz təəccüblənməyin. Yerli telemekanlarda isə elə Röya demişkən onun seçimi olan onlarda bu klipi görəcəksiniz. Öpürəm sizi.